Hörmətli izləyicilər, sizləri salamlayıram Hövsan qəsəbəsindən Ləvəngi. Belə bir üz görünüş olan paket kupçalı gözəl 4 otaq 2.5 sotda inşa olunmuş 120 kvadratlıq həyət evimiz çıxıb satışa dəyərli izləyicilərimiz. Evin də torpağın da kupçası var. Evimizin üz görünüşünə tanış olaq. Ümumi həyətyanı sahəsi 2.5 sotda inşa olunub. Rahat həyətlə maşın daxil olur. Avtomobil saxlamaq üçün belə bir geniş qarajı inşa olunub. Evin kəmərləri atılıb, 40-ın 40-a beton kəmərlərindən istifadə olunub. Burada isə köməkçi otaqlarımız var, dəyərli izləyicilərimiz. Bütün otaqlara keçid var, əlavə veşləri yığmaq mümkündür. Yeri beton verilib, şkaturkası vurulub. Həyətin də belə çəkək qardaş, zəhmət olmasın. Yeri tam beton döşəmələrinə döşənilib gözəl. Qalxaq evin içinəsi tanış edək. Evin də torpağında kupçası var, dövlət ipotekasına tam yararlıdır. Hövsanda Ləvəngi deyilən ərazidə asfalt yola bircə dəqiqəlik məsafədə. Gəl qardaş. Heç zəhmət olmasın, çayını çəkək. Gözəl genişliyində koridor sistemlidir. Gözəl bahalı aboylar. İşıqlı evdir. Solda kuklamız, geniş kuklamız yerləşir. Uşaq yataq otağımız burada yerləşir. Bir geniş yataq otağımız burada yerləşir. Və digər yataq otağımız, üçüncü yataq otağımız burada yerləşir. Burada isə hamam sanitar qovşağımız yerləşir. Yeri isti pol, asma tavan, aksesuarlar quraşdırılıb alıcımıza təhvil veriləcək. Sonuncu olaraq burada gözəl, böyük, geniş zalımız yerləşir, qonaq otağımız, işıqlı. Əziz və dəyərli izləyicilərimiz, ünvan olaraq yerləşir bir daha qeyd edirəm Hövsan qəsəbəsi, Ləvəngi deyilən ərazidə, Ləvəngidə əsas yola bircə dəqiqəlik məsafədə 4 otaq, 120 kvadrat, 2.5 sotun içində inşa olunub. Paket kupçadır, evin və torpağın kupçası var. Qiyməti 115 min manata. Real alıcımız gəlsə qəşəng endirim olacaq. Diqqətinizə görə çox sağ olun, təşəkkür edirik.